Verilişin sponsoru Madeira Mebel. Bəs tamaşaçılar biz yerdaftayıq. Hoş geldin. Hoş geldin sana. Ne yapsın? Boya başa çıkandan olsun. Bensin. Bizde o kızın anası toya gelmir. Oğlan evine gelmir. Hiç ben böyle dinle bilmirdim. Alkış dinle. Elə varıq, olacaq, artacaq, elə düşmən acığına. Hər vaxtın xeyir olsun Azərbaycan, hər vaxtınız xeyir olsun dünya Azərbaycanları. Zərdabın Lələ Ağacı kəndindəki, bax, bugün burada Asif qardaşımızın həyətində toydur. Sən də görün, bəyin kimi düşürsən? Nə təyək? Bəyin nəysən? Bəyin babası. Ata tərəfdən, ana tərəfdən? Ata tərəfdən. Əvvəla xoş gəlmişsiniz. Hamımıza belə minnətdarlığımı bildirirəm. Xoş günlər arzu edirik. Bu tək ki siz bizə birinci dəfə yox, 5-6 dəfə gəlib gedəsiniz. Dədən səninlə dilli ağızlıdır ha. İndi dədəm oxumuş adamdır, mən biraz. Sən biraz oxumusan, dədən çox oxuyub. Elə? Yaxşı. Bəli, bax, kətdən, kəsəkdən qırağa çıxmırsınız. Elə qohum içində fırlanırsınız ha. Niyə? Əvvəlim özümüzünki dayındır. Ya da etibar eləmirsiniz. Yox. Gələr sizi pərən-pərən salar. Düzdür. Gələcəyin fikirləşir, kətdən qırağa çıxıb özünki ilə ki, qoy özü də, yaxşısı da göz olsun, qoy yaxşı olsun. Yox, deyir ki, xoşbaxt olsunlar. Axsaqqalar deyirdi ki, qohumdan alanda qohumluq daralır, deyir gərək o tərəfləri bir qol budağa tasan ki, yaddan alasan ki, genişlənəsən, qol budağın genişlənsin. O da olacaq. Bir qırağa da baxın. Nəvəmiz çoxdur, o qol budaq da olacaq, kənardan da alışırıq. Bəlkə də hələ yuxarıdan gətirək, Allah salamatda qalasın. İndi Allah qoysa ikinci evladımda çıxarıq qırağa. Öyle eşikli olsun. Boya başa çıxandan olsun. Dədən nənən alıb bu qızı sənə, yoxsa özün görüb bəyənmisən? Özüm görüb bəyənmişim. Bağda, bağatda, kanalda, kürdə. Kolxoz döyürüydü, mən traktor işləyirdim, o pambıq yığırdı. Sən traktorçıydın? Bəli, o pambıq yığırdı, ixtarçıydı da. Orada görüb tanış olmuşum. Zirəkliyi xoşuna gəldi, dedin evi dolandırandı. Yoxsa elə qara qaş gözünə vuruldu? Götürüb qaçıb, oğa deyim mənim. Götürüb qaçmağa gücün çatdı. Tatar Allah, nə var orada? Qoy elə hər zamanda, hər ailədə bax belə xoş günlər, xoş sözlər, söhbətlər olsun. Çox sağ ol anam, nə tərsən? Allah xeyir versin çoxlu-çoxlu, əm oğlu. Oğlu, nəyə öpürəm? Birəmi kim öpürəm? Birəmi kim öpürəm? Allah xeyir versin, Allah xoşbaxt eləsin, əm oğlu. Yar yanından olsun. Allah sizin kənarınızı. Allah sizə də xeyir versin, əm nəbəs, çoxlu-çoxlu. Allah xeyir versin, Allah xoşbaxt eləsin. Gözü dolu görəsiniz, Asim. Arzu eləyirəm, Ruslan xoşbaxt olsun. Qızın adı nə daha? Nargilə. Nargilə ilə xoşbaxt olsunlar. Ailə həyatı qursun, heç vaxt həyatda büdürəməsin. Büdürəsə də yıxılmasınlar. Gözü dolu görün, əmin əbəsi. Sağ olun.
De görüm gətdiyin nə? Bir baxım. Qız bir baxım ya. Bax elə bax qurban. Elimizin adətidir ki, gələn qohum, qardaş hər zaman, yəni bu toya öz şadyanalığını bildirmək üçün bax belə əli dolu gələrlər. Yəni bunun özü də bir köməkdir. Dədə babalarımızdan qalıb ki, əvvəllər belə cumbultulu toy eləmirdilər ha. Hamı kənd kəsək əlinə düşən, nə bilim, biri çırağın gətirirdi, biri yunun verirdi, biri yun ağacın verirdi, qaynananı yaxşı döysün. Gəlmisən, bu kəndimiz sağ qurbandır. Peşkə. Allah eləməsin, Allah eləməsin. Allah canınızı sağ eləsin. Çox sağ ol. Hə, onu deyirdim axı. Yəni ki, bax belə el-oba həmişə kömək eləyib evlilərə. İndi bax bu da dədə-babadan qalan adətdir ki, qohum qardaş da, yəni simvolik olaraq öz hədiyyəsini gətirir ki, yəni mən də bu toya sevinirəm, şadam. Anamızın qəşəng bahalı əl üzüyən dəsmalı ilə. Gəlin üçün geyiniləcək gözəl bir dəstdir. Xoş gəldin. Xoş gəldin. Necəsən? Xoş gördük. Nətəsən? Çox mübarədə. Həməşə bu xeyir işə gəlin. Təşəkkür. Həməşə indi gəlin. Şu Zərdəbi rayonuna indidir. Həməşə bu Zərdəbi rayonunda gəlin xeyir işi çəkin. Hası yaxşı arzulardı ondan eləyirəm. Ay Asif. Allah balaya xoşbəxt eləsin. Həsəm aşaçılar, bu da elimizin adətidir ki, bax belə toya gələn qohum, qardaş, hər kəs dua eləyər və edilən dualara da bir ağızdan amin söyləyərlər. Yəni, bəlkə elə bu qonşulardan hansınınsa duası valideynlərdən qabaq Asimana çatdı və duanın da iki başı var. Hər zaman deyirəm, həmişə çalışın ki, xoş əməlin yiyəsi olasınız və xoş dualar edəsiniz ki, çünki o duanın özümüzə qayıtacağı var, pisində yaxşının da. Qoy yaxşılardan olaq ki, özümüzə yaxşı qayıtsın. Amin. Tərdir, yola yatımlıdır, yoxsa bezdirəndir? Arada olur, arada çox bezdirir. Nə də bezdirir? Sözünə baxmır. Hansı sözünə baxmır? Deyirsən, evə gec gəlmə, tez gəl. Yox, o barədə yox. Nə bilim, bu iş eləmək, elə, öz bildiyinə gedir. Atalarda bir məsəl var, deyir, arvadın sözünə qulaq asma, öz bildiyi belə. Ona görə hələ. Mən arvadın sözünə qulaq asmıram, ona görə elə deyir. Arvad da səndən narazıdır. Heç nə olmaz. Dilin tapırsan bir tərə, dər barışa bilirsin. Bəli. Qardaşımızı o vaxt, subay vaxtları, sevdin sonra güvəndin, yoxsa baxdın güvəndin sonra sevdin? Dedin, güvəniləcək adam da sevə bilərəm. Baxdım, sonra güvəndim. Sevdin, sonra güvəndin, hə? Bəli. Yəni, sevməmiş, heç güvənmək yadına düşmürdü. Yox, xeyr. Qaşqabaqlı adam oxşamır, hə? Hə, zarafatçılıdır. Mehriban olmaq lazımdır. Qaşqabaq nə lazımdır? Mehriban olmaq lazımdır. Mehriban olmaq lazımdır. Nə qədər dalaşsaq da küslü qalmırıq. Yaxşı, onda de görüm, bu mehribansız, bu sevərək xanımını nətər haylayırsan, çağırırsan? Elə qız bəs deyirsən, yoxsa axı, indi ikinizin aranızda nəsə olmalıdır axı, bir söz deməlisən? Bizdə... İkinizə aid olacaq. Nə bilim, bizdə ona əppək oruyan deyirlər. Gəlinə, gəlinə əppək oruyan deyirlər. Ümumi gəlinləri yoxsa ancaq bu gəlinə. Bizdə həyat olur, əppək oruyan deyirlər. Zərdabın lələ ağacı kəndində ki, bu kətdə gəlinə əppək oruyan deyirlər. Gəlinə əppək oruyur. Təndirə yapanmır. Küt gedir xəmir. Ona görə qulağın, boyunun, əlin, qolun boşdur. De görüm, gəlin tutdu aldı, gəlməmiş. Yox, heç nə almamışam, onun gözəlliyi mabəs. Yaxşı nağıl danışır, ha, kişi. Onun gözəlliyi mabəsdir. Almır, simişlik eləyir. Özüm taxan deyirəm. Gördün, övrətdən dedi, hə. Özüm taxan deyirəm. Özün taxan deyirsən. Görsənmi, səni nətər sığortaladı. Evdən çıxanda sifariş verir, bu yeməyi bişir. Yoxsa elə arvad nə bişirsə qani olur, yeyir, deyir, arvad Allah səni bu evdən kəm eləməsin. Sifariş verən kişilərdən deyir. Elə nə bişirdin, yiyəndir. Bəzi kişilər var ki, qazanın qapağını açır, evə girir, uşağa, nə bilim, ax saqqala, qara saqqala salam verməmiş, qazanın qapağını açır, deyir, görün nə bişirsən. Elə kişilərdən xoşum gəlmir bu. Yox, elə kişilərdən deyir. Arvad nə bişirsə, kişi yeməlidir evdə. Kişi gərək. Daşdan yumuşaq. Kişi gərək qazanıb gətirir, arvad da bişirə də. Qazanmayan o sırardan bişirir. Ay, sağ ol, gözəl. Burada nöqtə qoyuram. Ən qəşə sözü dedin. Doğrudan da kişi gərək qazanıb gətirə ki, gələ evdə də arvaddan nəyisə tələb eləyə bilə. Amma əslində heç mətbəx məsələsində tələb eləmək də lazım deyil. Hə? Bişirər qan eləyir bizi. Nə sevgi ilə baxır sənə? Belə. Nazdı, nazdı. Baxan dedi, biraz maraqlı olacaq, deyək. Televizorda baxanda maraqlı olacaq, hə? 25 ildə də görmə baxışları tutdun, yoxsa elə bizim yanımızda tutdun? Yox, elə 25 ildə baxışını baxın. Baxdığı kimi baxın.
Lakanda kebapçının məskənidir. Ama kebapçı gözümə tək deyir. Qardaş, köməkçin, şairdin. Yo, təkəm. Niyə? Niyə belə eqaisisən, bildiyini öyrətmirsən? Yo, yo, öyrədirəm, varım da. O başqa toydadır. Onlar Şadlıq Sarayındadırlar. Bəzi aşbazlar qorxur, yağlı lülədən istifadə eləmir, şişdən düşər. Yo, nə barədə? Əksinə. Əksinədir. Yaxşı qalır. Hə, quru, yağsız olanda o quru qalır. Amma yağlı olanda ləzzət olur. Deyirəm də, yağsız olanda quru olur, yağlı olanda da deyirlər şişdən düşür. Orta həddi tutmaq lazımdır. Yo, ola bilməz. Nə qədər vurursan. Səndə düşmür. Yo, nə qədər vurursan var. Sənin vurduğun kebablar düşmür. Bişirdiyinin qənədindən, quyruğundan özün yeyirsən? Yemişəm, sütdən özüm eləmişəm. Sütdən özüm eləmişəm ki, gözünə su doduna baxmışam. Bəyəndim kişi, qardaş sən əl işini də, əllərini də. Sağ ol. Sənə niyə? Hə, niyə? Bəzi aşbazlar var ki, məndən inciməsinlər, dırnaq saxlayırlar. Belə bu balaca bu dırnağı saxlayırlar. İndi deyirəm, mənə çox vaxt deyirlər, niyə lülə kebab yemirsən? Çünki baxıram, aşbazın o dırnağı varsa, mən o kebabdan yemirəm. Aşbaz dırnaq saxlamaz, özə kişi ola, ha, kişi dırnaq saxlamaz. Özdə aşbaz ola, özdə bu çöçələ barmağı ola, belə dırnağını saxlaya. Onu yemirəm. Sənə halaldır kişi. Pişirərəm də nuş eləyərsiniz. Əllər dırnaqsız, tərtəmiz, közdə qaralıb, közdə bişib, közdə yanıb əlləri. Aynı ula. Qız, bəs ana sizin baldızınızdır. Hə. Nətər baldızdır? Yaxşı. Hə, elə üzündən də görünür. Hə, yaxşı. Ağzında dili yoxdur. Hə, elədir. Sözünü söhbətiniz tutur. Hə, niyə tutmur? Mehribanıq. Sənin qızılın var, qardaş səyə qızıl alıb, əri ona qızıl almayıb. Hə, alıb. Qardaşın belə arxalığa düşəndə, daldalaya düşəndə qızışdırmır ki, bu nədir, buna bax, qızılları alıb taxmışsan boyun boğazına. Deyir, tadı qoy, qardaşım arvadı, yaxşı giyinsin. Doğrudan deyir. Bəli. Yəni, elə gəlin var. Xanım, yeddi bacının bir qardaşıdır, onu kim təhliyə bilər? Sən demək, yeddi baldızın var. Can can, hanı sənin qalxanın, qılıncın? Nətər yiyirsən bunların sözün, bir sözün? Bizim sözümüz olmur ha. Ona görə belə balaca xırdamırda qalmışsan. Yerə balaca idim əvvəldən, belə də qalmışam. Əvvəldə balaca idin, indi əriyib aradan sıradan çıxırsan. Zarafat eləyirəm, gözəlsən. Sağ ol, sağ ol. Elə sən də gözəlsən. Hər iki tərəfə Allah Taala mehriban quday eləsin. Yaxşı eləsinlər. Bir öylü kimi, bacı qardaş kimi mehriban olsunlar. Yo, səhəb aldızlar yaxşı baxır, dilli ağızlısan. Yo, qohum. Çünki səhədlər söz yaddan çıxardı. Qohumdur, bura ata tərəfindən mənim qohumumdur. Kimi dindirsən qohumdur, ha qardaş. Maşınlarımızı bəzəyirik ki, gedək, nargilə gilə, nargiləmizi gətirək. De, görüm, gedəcəksən mi gəlin gətdiyə? Xeyr, atası gedəcək, mən getməyəcək. Adət deyil? Adət deyil. Niyə? Dədə-babanın adəti belədir. Dədə-babanın adəti belədir ki, qaynana gəlini qapıda gözləyəcək. Gələn kimi deyəcək gəlin, ey, hələ ki bu evin xanımı mənəm. Hökmranlıq məndədir. Bibi, bəs qızın atası anası bu qapıya, bura toya gələcəkmi? Xeyr, atası gəlir, anası yox. Anası yox. Bizdə adət belədir ki, qızın anası oğlan evinə toya gəlir. Siz arzulayırıq. İmkan tam buramasına mikrofon uzadı. İki dəqiqə gözlə. Bizdə adət elədir ki. Belə bax, Zəhra gəl bir də, təzləndi. Bizdə qızın anası toya gəlmir, oğlan evinə gəlmir. Ata gəlir, bacı gəlir, qardaş gəlir, qohum ağrıva, ana gəlmir. Ata da gəlmirdi, indi sonun vaxtda ata gəlir, ana gəlmir. Necə necə nəzəliyim, dərdim yanına, dərdimi
sen de deyindi. Mən həm qaynımdır, həm də baldızımdır. Baldızımın qızı qaynımın oğluna gəlir. Biz iki tərəfliyik. Allah xoşbəxt eləsin, yarayandan eləsin. Ha, amin inşallah. Həm də qaynının arvadıdır bu. He, he. Biz həmişə siz arzulamışıq. Qızıllara bax, he. Qaynın arvadına qızıllara bax. Qaynanam ver bu onma. Allah qozu mən də gəlinimə verəcəm. Bu, bunun o bir dənə yumrusun qır verdənə gəlir. Bu oyunu boşdur. Köy açım taxıb. Açsaq. Açım taxıb. Hə, samaşaçlar, qayın arvadının qızılın biz hə... Bəh, nə, onu bir dedi. Sizə gətirmişəm bu gülləri. Həmişə sizi arzulayırdıq. İnanmazdıq ki, gələrsiniz. Gözəl, təşəkkür. Çox sağ ol, əmi arvadı. Aşk görürüm. Hər verilişdə mənim qardaşımın qızı deyə o qız. Onu bir izləyirdi bu verilişi, deyirdi ki, nə olar, bibimin toyuna gəlib banu verilişə çıxıydı. Gör arzuya həyata bax ki, hamısı gəlib çıxıydı. Təşəkkür edirəm. Allah hər arzunu çin eləsin. Qayın arvadı verir, deyir, qırma, toydan sonra alacağım. El təyirisi, balta əyrisi. El təyirisi, balta əyrisi. Qaynanamın yadigardı, hamımızındır. Bütün Azərbaycan səndən danışacaq ki, qayın arvadıya bax, ha. 2 kilo qızılı qayın arvadının boğazından astı. Hə, qurbandır, valla qurbandır. Dünya malıdır. Məhəbbət gözdən gəlir, şirin-şirin sözdən gəlir. Min bir qızların içində xoşum o qızdan gəlir. Azərbaycanın böyük mebel şəbəkələrindən biri olan Madeira brendi artıq 10 ilə yaxındır ki, bol çeşid və qiymət münasibliyi ilə 72 satış nöqtəsində Azərbaycan istehlakçısına mebel seçimində sərbəstlik verir. Müştərilərimiz bütün mebelləri ilkin ödənişsiz, 18 ay faizsiz kreditlə əldə edə biləcəklər, nağd alışlarda isə 20% endirimlərdən faydalanacaqlar. Həmçinin müştərilər evdən çıxmadan onlayn sifarişlərdən də yararlana bilərlər. İstehsala dayanmış məhsullar kampaniyaya şamil olunmur. Madeira sizə uyğundur. Bəsirin, bəsirin, da gəlin, gəlin. Bəsirin, bəsirin, gəlin, onları çəkəyəm. Axı ki, bu günü qız bəs görsün. Allah evi gördü də görəcəkdir. Nəvə oynasın, nəvə çağırsın qız bəs. Odur balalarından da gördüm. Bütün balalarının hamısının başına gəlsin. Bacımın, qardaşımın. Hamsının balasının başına, 50 subayların bu mağrəbənin hamsının başına gəlsin. Amin. Allah'ın gülümüz yaşa, Allah'ın gülümüz yaşa.
Hələ kömüklərik. Salam. Salam, düzdür. Aleyhu, salam aleyküm. Əziz tamaşaçılar, siz Banu proqramına baxırsınız. Banu proqramı Zərdabdadır. Banu komandası isə, əziz tamaşaçılar, Kürdədir. Nəğmə deyər şirin şirin, ay mənim ana Kürüm. Bəzəyisən sən bu yerin, ay mənim ana Kürüm. Ay mənim ana Kürüm, qurbanam sana Kürüm. Kür qırağının əcəb seyrəngahı var, yaşılbaş sonası. Hayf ki yoxdur. Doğrudan yoxdur ha. Axtarıq bir dənə yaşılbaş sona görmürük. Adına dəli də deyirlər. Nə bilim, gözəl də deyirlər. Min bir sığal tərif vururlar. Amma əl əsası elə dəli kürdü. Hələ ki dəliliyi çuğlamayıb. Sakit bir hayında, harayında gəzintiyə çıxmışıq kürün. Kürdə yaxşı balıqlar olur. Çox dadlı olur, ləzzətli olur. Çox dərindir. Əslində dayaz görünür. Sakit vaxtı çox ipə sapa yatımlı görünür kür. O elimizdə bir məsəl var. Ha, suyun lalaxanı, adamın yerə baxanı. Lalaxan vaxtlarında da bunun o gözəlliyinə aldanmayın. Çox canlar aparıb. Dərindir. İçində, daxilində sirri, burulğanı çoxdur. Salam əleyküm. Siz kimsiniz? Qızın valideyni. Qızın atası. Hə, qızın atası. Allah xoşbəxt eləsin. Bəli. Allah kimə xoş gəlmisiniz yenə. Çox sağ olun. Xoş gəlmisən. Xoş gəlmisən ha. Nə yaxşı. Sən kimsən bəs? Anası. Nə qarırsan, nə deyirsən? Yaxşı, sən necəsən? Mən də çox istəyirəm səni artıq. Bax, əsəbaşaçılar qızımızın anasıdır. Məni ürəkli qarşıladı. Soruşum ki, sən kimsən? Qızın anası deyəndə köyrəldi. Nə tərsən, aparırıq, Qızım, arası. De görüm, neçə qızın var? Elə bir qız, bir oğlandı. Bir qız aparırıq. Bundan bir 5-6 dənə qız doğaydın da. Ay, sağ ol. Olar içəri girək. Olar, olar, qurbandı. Əziz tamaşaçılar, belə, bəyimiz də gəldi, gəldik artıq gəlinimizi aparmağa. Salam əleyküm. Belə də əziz tamaşaçılar, qız evladı dünyaya gələndə ata-ana deyər ki, bu qız mənim deyil. Amma adətə... Xoş gəlmişsiniz. Şükür. Qonşu. Çox sağ ol, laf yaxşı. Laf yaxşı. Amma adətə görə qızın qapısında birinci qol götürüb oynayarlar. Adətə görə qız qapısında da bir bu musiqiçilərin səsi sorağı gəlməlidir, amma musiqiçilər nədənsə dayanıblar. Deyəsən, şirini istəyirlər. Bəli, şirini istəyirik. Kim verəcək? Oğlan evi, qız evi? Oğlan evi. Oğlan evi. Oğlan evi gəlsin, musiqiçilərimizin şirinliyini versin. Sonra inşallah ki başlayaq qız qapısında. Qız evi xalat verməlidir musiqiçilərə. Musiqiçilər şirinli istəyir. Özünə baxır. Hə? Bir özünə baxır. Özünüzə baxın onda. Mən borcumdur. Buyur, pəs eləyir. Sanında valideynsən, bəs bu günü gözləmirsən neçə il? Qızımla bir yerdə oynayaram. İnşallah. İndi aparanda. Bəli. Oldu. Canla başla. Ola oğlum. Gəl, gəl. Qardaş əlin üçün olsun. Çox sağ olun. Ev boşalır. Gəlin gəti ki, anan atan darıxmasın. Yox, hələ tezdir. Tezdir, öyle yaxşıdır. Oyna. Biz zayıfdır. Qız anası oynamaz. Oynamaz. Thank you.
qızını saxlayan kimdir? Gəlin, əmsi gəlin. Gəlinin əmsi gəlini. Ha, bax. Bunun da ardınca gələndə bəyin qarşısını kəsiblər. Qardaş, cibin dolu mu? Şirinlik var mı? O zaman qardaş, buyur, pulların ilə xeyir işdə işlənsin. Bir manatı ver, bir manatı ver. Bir manatı ver. Yox. Budu, budu. Aç buram, yox. Qardaş, ay bacı. Ay bacı, biz hələ aparıb onu saxlayacağıq öbürün axırına kimi. Bizim gəlinimiz bir manata dəymir. Çox sağ ol, sizə gəlin. Mübarəkdir. Qardaşım, can deyin, can eşidin. Gəlinim, hoş gəldin. Heç də demirəm, atanla anan kimi mehriban, xoş xasiyyət olun bir-birinizə. Sağ ol. Sağ ol. Gəlmişsiniz, Allah köməyiniz olsun. Nə deyim, Allah atan ananın üzünə ağ eləsin. Onlar, atası orada, anası ora gitsin. Allah xoşbaxt eləsin. İnşallah. Qardaşımızın qardaşı. Qardaşı, adım da Nurlan. Sənə şirinlik düşəcək? Görək də. Bizdə adətdə qızın əlinə oğlan evinə gedəndə birində çörək, birində pul gedir. Birin oğlan ev bağlayır, birin qız evi. Qızımızın qardaşı isə dəsmalının içində pul bağlayacaq gəlinimizin əlinə ki, inşallah ki, getdiyi ruzili bərəkətli olsun. Buyur qardaş, bağla. Ən gözəl arzumuza bir gəç atal evlənək. Nurlan, nə verirsən? Beşlik. Kimə? Qız evinə. Kim götürər, götürər. Çırağın başına gəlinimizin qardaşı dolandıracaq. İsmini yazdım sənin, mahnımın hər sətrinə. Dinlə bu eşq nəğməsin, sevgimizin xətrinə. Dinlə bu eşq nəğməsin, sevgimizin xətrinə. Ən sevindiyim gündür bugün. İkisi mehribançılıq o. Xoş gün arzulayıram. Oğullu qızlı olsun. Ən sevindiyim gündür bugün. Səni gözləyir ki, düşürdəsən maşından. Gəlindən gözlədiyim nədir? Can desinlər, can eşitsinlər, mehriban olsunlar. Başın ağrıyır. Nəvə payı. Nəvə payı. Neçə oğlan, neçə qız? Qurban olduğum özü nə verərsə o. 10 oğlan, 10 qız. Hə, nə qayraq. İnşallah. Gəlinimizi düşürdək. Onda kişini gör, şirinlik hazırda düşürdək. Gəlinimizin şirinliyiydi qaynanaya. Nargilə, bundan sonra bir işi pulsuz görmə. Çay istədi, dənə şirinlik ver, çay gətirim. Ala.
Dedi çörek getir, dedi şirinlik ver. Çörek getireyim. Qoy gəlinimizin əli ruzili olsun. Bu da Asif qardaşımdan, qaynatadan şirinlik. Qoy bu da getsin. Evin böyük oğlu olan Ruslanın cibinə. Cibin həmişə pullu olsun. Arvada nə salanda da demə, dedə mənə pul ver. Ged elə öz cibindən xəştə. Sağ ol. Konfetin birini bərk vurarsan yervi bilsin. Gəl, düşürdək. Hələ istəyirsən. Bəsindir. Boy, at. Sən məni şad eləsən, mən də səni şad edərəm. Pişvazına gələrəm, gündə səni yad edərəm. Mən deyirdim gəlinə vur, sən mənim başımı əzdin. Adətə görə bax bəyimiz Ruslan gəlimiz Nargiləni gətirdi toy çadırına. Toyda şənlənən xanımlara təhvil verdi. İndi sözü gedəcək dostlarla qıraqda əylənməyə. Burada isə xanımlar sərbəstcə, rahatca əylənəcəklər. Get qardaş, get. Gəlin yanında özüm oturacağam. Otur orada. Harayıma gəl ay ürəyim, harayıma gəl ay ürəyim. Gəlimizin qucağına da oğul qoyarıq. Çünki oğlu çox sevərik biz. Çünki oğlan düşmən çəpəridir. İndi gəlinimizin qucağına oturan bu balacanın da nəməri, şirinliyi gəlməlidir. Ala. Ala, ala. Ala. Ala, ala, sənin dürəyim ala. Ala, ala, götür, götür. Uçsə elə quzu kəsərəm, ala. Üçsə. İşidin yeməyin adı nədir? Qovurma. Qovurma. Bir də əyək, dırnaq. Mal dırnağı. Lülə. Dırnaq hardadır? Buradadır, bayında. Onu hələ açmamısan. Yaxşı, bir yerdə açarıq. Allah qoysa. Yaxşı bilirsən, ha? Deyəsən, çoxdan işləmirsən, təcrübən var. Bir çömçüyə bilirsən. Türkiyədə oxumuşam, Türkiyədə. Dünya gələr aşbazlığı bizdə oxuyur. Sən də deyirsən ki, Türkiyədə oxumuşam. Hə, bunun adı nədir? Xaş, xaş. Dırnaq deyirdin, hə? Dırnaq. Xaş. Bəs bunu axı səhər tezdən, səhər 6-dan yeyirlər. Ana kürdək, şənlə nə qədər təriflər, şeirlər, şeiriyyatlar qoşulub. Hər tərifə, hər şeirə layiqdir dərikür. Sən pəmahlı rəysən, arsan diləysən. Onu da deyim ki, bax bu dərikürün iki dəfə elə dəliyanə coşmağı, daşmağı olub. Bir dəfə 1978-ci ildə, ikinci dəfə isə 1910-cu ildə. İkinci dəfə isə 2010-cu ildə daşıb. Azərbaycanın böyük mebel şəbəkələrindən biri olan Madeira brendi artıq 10 ilə yaxındır ki, bol çeşid və qiymət münasibliyi ilə 72 satış nöqtəsində Azərbaycan istehlakçısına mebel seçimində sərbəstlik verir. Müştərilərimiz bütün mebelləri ilkin ödənişsiz 18 ay faizsiz kreditlə əldə edə biləcəklər, nağd alışlarda isə 20% indirimlərdən faydalanacaqlar. Həmçinin müştərilər evdən çıxmadan onlayn sifarişlərdən də yararlana bilərlər. İstehsala dayanmış məhsullar kampaniyaya şamil olunmur. Madeira sizə uyğundur. Cəmatın qan təzyiqini qaldırasan, ha? Hava da isti. Heç varmaz. Çox
Sen için olsun. Yine şah ol bibi. Bibi çay ol. Ay oğlum. Ora bak, ora bak Delila. Özümü gör orada. Hoppa. Tamaşaçılar gəlinimizin, bəyimizin otağıdır ki, qız bəs anamız məhz cavanlar üçün hazırlayıb bu otağı. İndi girək qaynananın icazəsi ilə gəlinimizin cehizlərinə baxaq, gəlinimiz də içəridə. Dədə Qorqud gəlinə ayran deyirdi, ha? Deyirdi ki, gəlinə ayran demədim mən Dədə Qorqud. Ayrana da doyran demədim, yeyirsən, köpürsən. Nəfəs alamırsan, eləmirsən, doymusan. O da olsun mənim qızım, qızım yoxdur, o da olsun mənim qızım. Düzündür, qaynana ilə qalmaq fikirləşirdin, o vaxtlar arzu qururdun, yoxsa elə istəyirdin sərbəst qalasan Ruslanla? Qaynana ilə qalmaq istəyirdim. Qız düzünü de. Qaynana ilə qalmaq istəyirəm, bəli. Evin tikilsin, tezdənən xoruz bana banlamamış səni durquzacaq. Qaynana ilə yadında saxla, ha. Üzünə bozaran da elə bəs toy günü belə deyirdin. Mənə bax, öz qızınla bax nə boydadır, səhv verdiyinə bax. Canı sağ olsun, tək onun ürəyi məndə qalsın. Anası yaxşı dərs verib göndərib, ə? Görsən, halaldır qızım sənə. Çox sağ olun. Allah xoşbəxt eləsin. Sağ olun. Oğlum, doşab almışsan bal çıxıb. Bal çıxa. Ürəyin dağa döndü, ə? Danışanmırsan sevindiyindən. Belə məsələ belə bilmirdim, elə? Heç mən belə dilini bilmirdim. Mən xoşbəxtlik arzulayıram. Əzizim aydın olsun, gün doğsun aydın olsun. Bugün toy günüdür, qohumların, yaxınların, hamının gözləri aydın olsun. Mən xoşbəxtlik arzulayıram bəyimizə, gəlinimizə. Arzulayıram ki, oğullu qızlı olsunlar. Ən azı mənim kimi xoşbəxt bir ailənin sahibi olsunlar. O cümlədən mən sağ əlimdə, necə ki, bu günlərim gedib çəkilişlər edir sizə. Mən sağ əlimdə sizin başınıza vurdum. Və arzulayıram ki, Allah Taaladan, yəni, belə bir, bundan da yaxşı xoş bir gün sizin üçün olsun. Ən azı mənim kimi xoşbaxt olasınız. Təşəkkür edirəm Sevinç xanım, çox sağ olasınız. Sevinç xanım da bizim şairəmizdir. Belə ki, gözəl şiirlərini dinlədik, hələ deyişməsini də dinlədik. Gözəllər içində sənəm, ahikarə bir bənəsən. Gözəllərin gözü sən, zülfüqarə bir bənəsən. Gülüzlün ozlu sənəmlər, düşər qədəmlərinə. Azərbaycan hər zaman toy qapısı ol ki, necə ki Dədə Qorqud deyirdi, həmişə olaq, həmişə artaq və deyək, hələ var, olacaq, artacaq, elə düşmən acığına. Tout donne.